per herose, herose, mer herose, herose, andrinikjan, herose, ayarojan, andrinikjan, ayarojan, herose, mer herose, herose. Ara, ara surejan, ara surejan. Ah, inche. Ay surejan, ara sinch. Ay dukajan inche, ara inche, shagu mesara. Ara zamanak chika. Vay. Şudara eli vay kodunu şambi. Ara ego okuyan gel yara. Ara lave ni lave ni. Ara kiç kosa lave. Kılıkı stara gel yara. Ya gına gına. Bari canaba. Ye bala ye, nuş olsun. Deyirəm, havalar soymamış, gələk bu evi şiit kim tutarım. Siz də maşallah, qoymuşsunuz ve... Şaşı! Halal, halal. Kimdə? Bay, ay, nə daha bağır? Tez ol, gəl gedək dükana. Ha, indi bağlayıb gəlmişəm. Qonağım var, biraz ayın oyun almalıyam. Ha? Səhərdən dilimə çörək dəyməyib, insafın olsun. Gəlsən də qonaq ol. Hə, deyirəm, gedək dükana, sonra özüm qaytararam səni. Hə, hara gedim, palçıq orada quruyur, qapıda qalıb rəhlənməli. Hə, kef deyək. Sənin kimi mərdim azarlar olmasaydı, bu evi işi çoxdan tikib qutarmışdım. Yaxşı gerək. Hə, tez ol, gəl, tələsirəm. Gəlirəm, hə. Nurəddin, bala. Babəklə Şamodan müqayət ol, ha. Yaxşı da, yaxşı. Mən də indi qaydacaq. Hə, tez ol, gəl görə. Ə, dükkanın açanı götürmüsən. Mısmırığını sallama. Ə, otur. Bağır, sən canın, sonra məni qaytararsan, ha. Sən. Ay, bağır, sən matas gəl sürəmiyirsən. Bu məhər dayınındı. Yaxşı, sür, sür. Matsuzika dansəs, diruç. Axşamın xeyir, Yavərcan. Axşamınız xeyir. Yavər, bayaqdan uşaqlarla məc gəlmişəm. Robert ilə seç deyir, Yavər bilməz. Mən də deyirəm, bilər. Nəyi? Yavərcan, dayan görüm. Əkil də başımdan, Karin. Ara, bu aziklərdə sözü axıra qədər qulaq asmaq. Yox, yox, yox. Ha, kstati, qulaq dedim, yadıma düşdü. Bugün bu türk küçüklərinin qulaq kəsdiyi gündür. Nə dedin, alçaq? Ah!
Çox sağ ol. Çox sağ olun. Sizə yaxşı yol. Hoş geldin sen. Hemşerim. Sağ ol, sağ ol. Çok sağ ol. Salam Sinan. Hoş geldin sen. Hayır, hayır. Sağ ol. Sağ ol. Sağ ol. Bunu da senin için oradan getirmişim. Sağ ol, başına dönün. Yaxşı ol dilə. Rasim təsbihi sındırmışdı. Mən səni iniş il gözləyirdim. Sonra Şirastan xəbər gətirdi ki, nəsə orada da əlin dinç durmuyub ha. Ona görə yanıma gəlmirdin, hə? Yox, hay bala. Ata üçün evladını orada görməkdən pis nə ola bilər ki? Yenə sağ olsun Şirastan. Qoymadı əziyyət çəkən. Bütün əziyyətimizi çəkdi. Getdi, gəldi. Ay əsgər, yaxşı da. Əvvallah bu sözlərindən mənə xəcalət verirsən. Olanı deyirəm. Ay kişi, hər nə olubsa belə halal xoş olsun. Orada yavər o qədər də anlamışam ki, hı? Yəqin indi ağlı başına gəlib. düz deyil. Hə, qağa, bayaq gələndə dörd yolda sarı qulaqları gördüm. BMP-lər, BTR-lər, post qruplar, bu nə məsələdir? Əşi, heç nə. Güya aranı sakitləşdirməyə gəliblər. Əslini qalanda aranı qatan özləridirlər. Dığa nə köpəy oğludur ki, bizim qabağımızda at oynatsın. Elədir. Həmişə dalaşanda uşaqların qorxağı qaçıb, evdən atasını gətirir.
Bax, bunlar da ondandır. Sənin qoyub getdiyin kənd deyil, qardaş. Burada vəziyyət tamam dəyişib. Ermənilər hər gün çartazdan atırlar. Biz bunların göz dağıyıqı, ruslar da bir tərəfdən. Bilirsən də, Martunu ilə yuxarı kəndləri birləşdirən yol bizim kənddən keçir. Onu bilirəm, elə ona görə də bu ruslara güvənmək olmaz. Gördük ki, bu dığalar çox qudururlar. Uşaqları yığıb müdafiəni qurarıq da. Ay, sağ ol. Əsl mənim oğlumdur. Yavər, biz hazırıq. Əsgər dayı, amma bir əngəl var. Nə əngəl? Uşaqların heç birində silah yoxdur. 3-4 nəfərdə bir tüfəng var, o da quş vurmaq üçündür. Ey, ay, pənah, bəsdir də. Erməni kimdir ki, nə deyiləsin? Qaldı sarı qulaqlara, onlar 41-45-dən müharibəni bizim hesabımıza uduflar. Bizim nöqtün hesabına. Əsgər dayı, düzdür. Sən də başına dönüm. Gəldiyin bir saatdir, qanını niyə qaraldırsan? Cızıqlarından çıxarlar, cavablarını da alarlar. Elədir. Nətər dedim, Şiraslan? Düz dedin, yaxşı dedin. Onda deyirəm, bir gün sabah qarlayacaq. Gedək o qoyun quzu məsələsini həll eləyək. Qalxaq. Qağa. Qar demişsin. O məsələ var idi. Hansı məsələ? Deyirdin, qalan işə qar yağar. Elə 10 ilə yaxındır yağır. Yavər, gəl qalxaq Yalovya, dükanın qabağına. Bir uşaqlarla da görüş. Həm də yolda biraz dərd təkək. Nə deyirsən? Gəl. Gəl. Şakir ölüb. Yaxşı, bayaqdan Şakirin ölüm, mənə niyə demirsən? Mən də danışıram, gülürəm, hırıldayıram. Niyə mən bunu indi öyrənməliyəm? Ay qardaş, əsgər day demişkən, gəldiyin cəmi cümlətanı bir saatdir. İmkan oldu ki. Mən hiss eləmişdim. Kəndin abı havasından hiss eləmişdim. Uşaqlıqda da heç nə qaçmazdı gözümdən. Gördüyün bu kənd, nə də mən. Hələ də özümüzə gəlməmişik. Deməli, bu hadisə mən buraxılmamışdan 2-3 gün qabaq olub, Onsuz da çata bilməyəcəkdim. Bilsəydim, Bakıda bu qədər yubanmazdım. Haradan biləydim, Sənin burada olmağın heç nəyi dəyişdirməzdi. Bəna. Sən mənim tək dayı oğlum, yezinəm deyilsən. Biz qardaşıq. Bilirəm. Mən istəyirdim bu məsələ tez həll olunsun. Buna görə yubandım. Qaratəli son məqamda valiyə xilas edib. Yazıq qız donub qalıbmış. Erməni də maşını düz üstünə sürürmüş. Şakir onun yanına can veribdir. Qız qorxudan şəkər xəstəliyi tutub. Nə dinir, nə də danışır. Çarəsini tapa bilmir. Belə getsə Bakıya aparacaqlar. Həkimlər də heç kimi yanına buraxmırlar. Deyirlər, güya minis hadisəni araşdırır.
Gəl. Təzə uçaskovusan sən? Hə, mənəm. Nə olub, nə istəyirsən? Nə ziyan nə olub? Günün günorta çağı, dığanın biri maşını camatın üstünə sürür. Milisiya heç nə eləmir. Ən azından o toğlunu içəri basa bilərdin. Adı da bilmirəm. Yavər. İskəndərov. Mən bura dünən gəlmişəm. Adım da Ramizdir. İşi araşdırarıq. Bu hadisə kəndin ortasında, cəmaatın gözü qarşısında olub. Bir nəfər ölüb, bir nəfər də can üstədir. Sən necə belə rahat danışırsan? Rus hərbi hissəsindəndir. Təlim keçirlər. Fikir vermə. Fikir vermə? Laqeyd olaq. Gözləyin. Hələ bundan da betər olacaq. Bir gün bu güllələr bizim evimizin içində açılacaq. Ailələrimizi qıracaq. Sonra da dığa gəlib burada, kəndin düz ortasında oturacaq. Onda da laqeyd olarsınız. Вольно! Вольно!
Leytenant. Да, товарищ полковник. Давай, рассказывай, как там обстоят дела? Никак. Армия не требует наступления. Но пока мы не можем пойти. Конечно, без вас не имеем права. Мы же как миротворцы приехали сюда, чтобы разрешить конфликт. Косигина! Кому нахрен нужно разрешать этот непонятный конфликт? Глупые народы! Тебе и мне нужны деньги. Мы солдаты. Пускай политики этим занимаются. Я должен быть в курсе всех дел. Мне нужны детали и карты. Ясно? Есть, товарищ полковник. Молодец. А это что за хрен там на посту стоит? Сарыбек. Он почти командир армянских боевиков, товарищ полковник. Да? Пропустите! Товарищ полковник, я вас приветствую на древней армянской земле. Да, это мы уже давно слышим. Говори, что тебе надо. Это специально для вас из армянского винзавода. Армянского? Да, да. Это натурально. Воду приносит. Я всегда к вашим услугам. Скажи, что тебе надо? Как вам сказать? Мой отряд, наш отряд, должен замаскироваться. Что за глупости? Солдат не говорит, а делает. Вон, товарищ полковник, мои ребята должны замаскироваться под вашими солдатами. Давай. Спасибо. Благодарю. Спасибо. Спасибо, Цалутанин. Ay sen. Hem de burada seherden meşgul edildiler. Ay sen, ay sen. Onlar ile meşgul edildiler. Ay sen, ay sen. Ali, bura bak. Teğmetnamelere payladın. Bak bu başka mesele. Şanlar emelli başta kıyırlar. Bizim Mehmet Anur sen. Ne celal. Hamsın. Hamsın. Bir yakınlaştım özellikle. Yaxşı, sağ ol. Sağ ol. Sabah meşgul edilir. Gedin, biraz işimiz var. Hə, Nazım, eşitirik. Kəndimiz üç tərəfdən mühasirədədir. Yuxarıdan Çartaz, Soz, Herher, bu tərəfdən də Martunu rayonu. Bunlar üstümüzə yığılıb gəlsələr, aşağısı 500-600 nəfər silahlı ermənilər. Düzdür, qardaş, bizdə də 23 nəfər silahlı olaq ya olmayaq. Düzdür, elə ona görə də bizə əlavə kömək lazımdır. Qonşu kətlərdə Şakir kimi, Vidadi, Zora, Qəmlo, Asif. Hə, qubanallardan. Tanıyıram, çox yaxşı. Mayıs, Əli, Qudrət, Surxay. O uşaqları tanıyırsınız da. Əgər biz bir yerə yığılsaq, onda əlavə qüvvəyə ehtiyac yoxdur. Razıyam. Nə başqa kəndə, nə başqa kənd? Özümüzə nə gəlifdir ki? Erməninin qabağından qaçasana. Qaçasana erməninin qabağından. Bir dəyin görə ya kişi. Bəs ruslar? Hə. Heç fikirləşmişsiniz onları? Nə ruslar, hə? Onlar bura üzüm yığıb çaxıl çəkməyə gəlməyibləri. Axırda bir zibil qaynatacaqlar. Deyirsən, valla deyirsən. Kim gəlir, nə gəlir, bu vacib deyil. Onların nə ilə gidəcək onlarla vuruşmağa? Ay, əlimizdə nə var onunla? Ova gedirik, tüfəklə quş vurmağa gedirik. Ya var, sən nə fikirləşirsən? Düz demirəm. Yaxşı, yaxşı. Çaxır zavodunu ələ keçirsək, oradakı çaxırları satıb silah ala bilərik. Uzağı çaxır zavodunu ələ keçirməyin. Düzdür. Əla fikirdim, mama oğlu. Düzdür. Plan qurmalıyıq. Mən hazır. Laf gedib canlarını da alarıq. Hə, yaxşı. Kimdir? Yaxşı. Salim getdi, o çaxırı götürdük. Və onu silaha kim dəyişəcək, hə? Kim? O mənlikdir. Kimsən, hə sən?
Ne etin azıf ha burada? Abi bırak. Bu nedir ha? Abi bırak kolumu. Ha, ne yazdın sen ha burada? Ben Türk'üm. Tartınma. Ehed. Elimizde ne kadar silah var, onların sayını öğren. Oldu ama oğlu. Esas magistral yol bu saat onların hedefindedir. Gedib gelende gözünüz dörd olsun. Qonşu kəndlərin müdafiə dəstələri ilə əlaqə qurmaq lazımdır. O ki qaldı ruslara, ermənilər qəsdən aranı qızışdırıb, onları bizim üstümüzə qaldıracaqlar. Bugündən kəndin müdafiəsini öz üzərimizə götürürük. Çət, səri görüm. Abi, sakin ol, sakin ol. Çək, səri görüm, abi. Nə bilim, ha, deyir Türkən. Ama dili də oxşuyur, ha. Düz deyir, ha, dili də, dinimiz də eynidir. Yaxşı, bırak onu, Hüseyin. Bırakın bunu. Bırak. Bırak, bırak, bırak. Kimsen? Ne istiyorsun? Abi yemin ederim Türk'üm. Karabağ muhabirlik yapmaya geldim abi. Televizyondanım. Bu da benim muhabirlik kartım. Beri ver şöyle. Buyurun. Doğrudan oradan geldi. Yaxşı, bura necə gəlib çıxmışsan? Abi otobüsle geldim. Sokağın başında bıraktı beni. Yolumu kaybettim, sonra burayı buldum abi. Başımı xarab eləmə, hə? Vallahi mən buna inanmıyorum. Düşmən de inanmıyorum. Abi yemin ediyorum doğru söylüyorum. Vallahi ben size yalan söylemiyorum. Aças! Abi Karabağ'dan muhabirlik için geldim. Yardımcı olun abi ya. Akşamız xeyir. Akşamın xeyir. Bunu nənəm göndərdi. Dolmadı. Dedi uşaqlar bəlkə acdır, yesinlər. Hə bir de... bunu verdiler. Size çatacak. Su içen var. Nedir? Yok. Oldu, sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Buyur. Ha, ne iş elənirsin orada? Uşaqlar deyirəm, bəlkə bismillah eləyək, hə? Eləyək de, Allah ki, mən də açam, hey. Yaxşı, siz onu şey eləyin. Mən getməliyim. Dadına bax da. Gedeyin az. Al, işin olmaz. Gütülüm olsun. Sağ ol nene. Ne deyirəm? Bismillah. İmkan verin biz de yiyelim. Hala, hala. Dutu. Oradan dardı dolu. Aman bir de. Sağ ol. Burada, otur da. Nazım, sen maşında gözle. Gözlüyorum. Ehtiyatlı olun. Yavaş. Akşamız xeyir. Akşamız xeyir. Karateli necə görə bilərəm? Karatel? Hə. Hə, karatel. Yazıq kızı skoru indi apardı ki Bakıya. Yaxşı, sağ ol. Ehtiyatlı olun. Nazım, xotta! Sür təcili yardımın dalınca. Bir deyəkə görə imkan verir, xotlanır bu ayda. Sür! Tez o! Ne oldu? İşte. Neymiş yapmadım? Ey seni! Nazım! Ha. Bu maşını ya aparat metalloma ya da bir dəfəlik xərcə düzəltdir də. Rəhmətliyin nəvəsi. Sən iki dənə tez bazardı. Kan verdin ki. Xoddan burada, neyini yey? Al. Axı, nə olubdu? Xəstəxanada birindən xahiş eləmişdim ki... Hey. Karatel'le bağlı xəbər olsa mənə desin. Niyə qoymadınız görüşüm Karatel'le? Dedilər, ağır xəstədir. Yanına da heç kim bırakmırlar. Neyə bilər, yay qardaş? Thank you.
Явер, Явер, что-то знакомое имя. Ара, дорогой Александр Николаевич, надо предпринимать меры. Всю ответственность я беру на себя. Наше население, мои люди в опасности, это понимаете? А чего вы не пристрелили их? Боитесь, что ли? Ладно, флаг вам и штаб в руки. Свободен. Yok bir. Natık'ın toyundan sonra onu daha görmedim. Чартаздан Самбейди. Выходи из машины! Выходи! Быстро! Булар руслар дейл. Мен диенде тез яйлерсиз ашагы. Нейнеме истейрсен? Диесен бизе сөйлесене истейлер. Эйлин! Vale, vəziyyət. Vəziyyət necədir? Fənan vəziyyəti yaxşı deyil. Başından, əlindən, ayağından yaralanıb. Heç valeyin də vəziyyəti yaxşı deyil. İkisini də apardılar əməliyyat. Bir öz məsumə babatdır, o da bu palatadan. İnanasan, səhərdən hirsimdən özümə bir dənə yer tapanmıram. Yaxşı, yaxşı. Sakitləş. Sən hələ gitsin, hə? Burax onu. Qoy getsin, qoy getsin. Necəsən? Ya, əvər. Necə oldu? Qəfil oldu. Heç gözləmirdik. Fəna olmasaydı, biz əsir düşərdik. Pənah onlardan birini tanıdı. Dedi, Çartazdan Sambildi. Sambil? Elə dedi. Rus postuna bir kilometr qalmış. Ermənilər? Rus əskərlərinin geyimində hər şey aydındır.
Yaxşı, yaxşı. Yastığın yüngül olsun. Sağ ol. Gedək. Hüseyin, sən burada qal. Yaxşı. Sən mənimlə gedirsən. Nə oldu? Abi, ben de gelebilir miyim? Sən kəndə qayıt. Səni yanımızda görsələr, elə bilərlər ki, Türk ordusu köməyə gəlib. Abi, ben asker değilim ki, muhabirim. Yaxşı, sən qal. Sən nə sızdıq adamsan, ha? Doğrudan, nə istəmirsən? Nə oldu, hara gedirsən? Rusların buradakı böyüklə danışmağın vaxtı gəldi. Nə? O boyda adamın içində? Ora təhlükəlidir, sən tək gedirsən. Mən onlarla danışmağa gedirəm. Sən burada gözlə. Komandir, bir söz deyim incimə. Gizləmirsən. Nə olub? Əvvallah mən bunlara etibar edəmirəm, hə? Komandir. Lazım deyil, gizlədim. Ehtiyac yoxdur. Onun da vaxtı gələcək. Stoyət! Bliži ne podxodit! Я хочу видеть товарища полковника. Кто ты такой? Что доложить? Скажи своему полковнику, что пришел я вер. Командир самообороны от Юхары Вейсерли. Пришел я вер. Командир самообороны от Юхары Вейсерли. Хочет видеть товарища полковника. Руки подними. Подними руки. Проходи. Разрешите, товарищ полковник? Заходи. Чего же сразу не стреляли моих людей несколько часов тому назад? Да брось ты, это была наводка. Твои ребята интересовались русскими солдатами. А тут мне пришлось действовать по боевым правилам. У них не было оружия. А те люди, которые находились недалеко от этого поста, были армянами. Вы это сами прекрасно знаете. Они просто под вас маскировались. Если вы пришли сюда мирно решить проблему, тогда решите. Но если другие намерения, тогда убирайтесь с нашей земли. Другого человека за эти слова я бы засунул в дерьмо. Но я не могу этого сделать. А ты не изменился, Яшка. Ты? Как ты тут оказался? Так же, как и ты. Стал командиром самообороны. Присаживайся. Значит, тебя реабилитировали? Но, мало того, меня еще и повысили. И направили к вам. У вас тут прекрасные места. Да, да. Тогда дайте возможность жить так, как жили раньше. Это наша земля, Александр. Возвращайтесь туда, откуда приехали. Ну, во-первых, это невозможно. Ну,
а во-вторых, мы здесь для того, чтобы вам помочь. Обоим. Армянам и азербайджанцам. А что касается земли? Брат, я не политик. Да, это ваша земля. Но я член своего советского государства. Которое фактически уже не существует. А чего мы так базарим, а? Давай. Выпьем, а? Как обычно. Как в наши добрые старые времена. Яве, ты хороший человек. Ты меня спас. Я никогда это не забуду. Яве, ты очень храбрый. И тебя здесь все уважают. Да, и даже боятся. Ты хочешь помочь себе? Помоги мне. Чтобы у тебя потом не было проблем. М? За братву. Жаль. Жаль, что мы встретились в такой ситуации. Брат. Ha, ne oldu? Sürgeday. Şey dedi, kim eləyəcək? Polkovniklə türmədə bir yerdə yatmışam. Hoppa! Hələ ona görə də 3 il əlavə sürok almışam. Bək yığışdırsan da gədələrdi burada. Deməli, 3 ildə artırdılar. Heç yaxşı iş görməmsən, ay oğul. Mən başa düşürəm. Bir həyat xilas eləmsən. Amma sən də başa düş ki, bunların çörəyi dizlərinin üstündədir. Şirəstan dayı, mən elədiyim hərəkətə görə peşman deyiləm. Burada erməni əsilli ruslar çoxdur. Çox ilişiblər, özümü güclə saxlamışam. Amma burada onu qorumalıydım, kim olur olsun. Təki. Tək elədiyin bu yaxşılıq sabah qarşına çıxsın. Amma bir hərəkət eləməmişdən qabaq, başqalarını da düşün. Onları özündən çox fikirləş. İndi qağan bunların hamısını eşitsə, valla ürəyi patlayacaq. Nəysə. Bunu da Azərbaycandan gətirmişəm. Əsl Lənkəran çayıdır. Götür. Mənə görə çox əziyyət çəkirsən. Yaxşı görək. Çox sağ ol. Ruslar təhcə bir şey qəbul eləyir. Güc. Güclü olanda hörmət eləyirlər. Amma hərdən elə olur ki, sülh döyüşdən daha artıq cəsarət tələb eləyir. Zaman dəyişib indi. Su meymunun xirtdəyinə yığılanda balasını ayağının altına qoyur. Tülkü ilə dost ol, amma çomağı əlindən yerə qoyma. Şirəstan dayı, türmə həyatı başqa cür olur. Orada dostluq burdakindən güclüdür. İndi heç kim
olduğu kimi də öyle. Heç kim göründüyü kimi də öyle. Doveriyay, no proveriyay. Разрешите доложить, товарищ полковник. Докладывай. Сарыбек готовит операцию. Мы должны закрыть глаза и дать им оружие. В общем, как всегда. Şu dəli köpək camana çıxar. Şu dərə, günə, günə. Kirinlə çıxır. Şut! Ben qarəşim. Eluyət, günə çıxır. Dur. Bu çıxarın. Günə, günə. Lan çıxır. Beş adamdan birine silah düşür. Belə olmaz. Gərək Sumqayda gedim, orada uşaqlar kömək eləyər. Nə vaxt getməyirsən? Günü sabah. Oradan da Bakıya dəyərəm. Yavər, ay yavər. Gəlirəm. Dayan. Kim ola ya gecən bu vaxtı? Aydın məlum. Akşamın xeyir. Xeyirdir mi? Xeyirdir. Ha. Qulaq as yavər. Elin aşağısı, yuxarısı olmaz. Biz indi hamımız bir olmalıyıq. Ha. O vaxt silahları yığanda mən yarısını Sovetliyin seyfində saxladım. Ha? İndi vaxtı çatıb ondan istifadə eləməyə. Nə danışırsın? Gətirdim gərəyin olar. Lap yerinə düşdü. Nə yaxşı. İki avtomat da özüm almışam. Bəzilərinin gözünə su gəlsin. Nə? Əş heç nə. Əsgər dayı necə? Yaxşıdır, yaxşıdır. Qoy uşaqlara xəbər eləyim gəlsinlər. Ya bə! Ya bə! Hardivanallarda Şakir xəbər göndərib. Ermənilər cəmatı qırıb talayırlar. Silahları boşaldın. Tez olun. Tez, tez. Gəlin silahları verin sizə. Yoxlamaq lazımdır. Kimsə yaddan çıxa bilər. Vidadır. Ağır. İlham, siz bir tərəfdən. Yaxşı. Şakir, sən mənimlə gəlirsin. Oldu. Vidadır, gedək evlər axtaraq. Kimsə var orada? Ya ver, otaqlara baxdım, heç kim yoxdur. Aşağı baxmısınız? Yox, baxmamışam. Hər yerə baxmaq lazımdır. Çox şükür, ürəyimə dalmışdı ki, kimsə qalıb. Qorxma, qorxma. Qorxma. Sənin adın nədir? Ayda. Bəs sənin? Tərənə. Ay, sağ ol. Gəl. Qorxma, gəl. Yavaş, yavaş. Ay, sağ ol. Şaki! Eşdirəm, yavər. Götür, götür uşaqları. Gəlin, qızlar, gəlin. Geçin.
Nənə? Sən kimsən, ay oğul? Mən yuxarı Veysəlidən yavərəm. Ay yavər, yaxşı ki gəldin. Qorxma, qorxma. Ay yavər, yaxşı ki gəlib çıxdın. Başımız oyun açdılar. Sakin, sakin, sakin. Hər şey yaxşı. Allah bunları qırsın. Niyə sən maşının yanında qal? Яшка! Какими судьбами? Александр! Надо поговорить! Не вопрос. Наедине! Я в твоем распоряжении. Что случилось? Надеюсь, ты знаешь по поводу Дуаналлар. Что опять случилось между вашими и армянами? Армяне взяли мирных жителей в заложники. Скажи им, если они не отпустят их, я за себя не отвечаю. Стой. Надо же все выяснить. Что выяснить, блин? Я могу предложить им деньги, но это решить надо сейчас. У тебя же есть власть? Я держу субординацию, брат. Ты тут хотел создать мир? Вот тебе мир. Послушай, а ты уверен, что там есть заложники? Не дури. Александр, сделай это ради меня. Саш. Вале! Вале! Шакирәде! Uşaqlara xəbər eləsin. Bu gecə çartaza hücuma keçirik. Oldu, komandir. Что? Сейчас дал приказ при мне? Стой. Я постараюсь все уладить. Косыгина! Да, товарищ полковник. Узнай по поводу этих армянских сепаратистов и по поводу заложников. Быстро! Ay sağ ol. Hamı yığışırıq bura. Aha. Buradan da 300 metr. Bax burada. Hə, baba buradan. Hamı bura yığışır. Düz burada. Baba bura. Hı-hı. Deməli belə. Deməli. Təcili silah lazımdır. Döyüşlər qızışmamış silahları almalıyıq. Ruslar dörd yolu. Boşaldan kimi. Oranı ələ keçiririk. Füzuli Martuni yolu bizim olur. Oradan da Vinzavoda. Aydındır. Yavaş. Ağzımın uşaqlarına belə gedirsən. Ehtiyat olmasın. Gedək.
beraber ikisi kazarmadan çıkıp aşağı gelir. Tez ol, tez ol, tez ol, tez ol. Tez ol. Tez çıktın oraya, tez ol. Gel, gel. Allah! Allah! İçeride özüm bakarım. Balıkcan, ara para ver mi? Yaman başlı sürmeyen var ha. Ara Balıkcan, Akbercan, ara mani. Dört tane uşaklarına var mani, öldürme ha. Şakir'in, Şakir'in de dört balası var idi. Ha. Sen onları yetim koydun. Dedim ahı kocalarla işin olmasın. Bu koca değil. Şakir'i vuran uğraşıydı. Kerevac olmayanca sağ ol yerden. Çıkar. Sinayet çıkar şunu. Rahat ol. İçinden geçenleri söyle. Su üstüme tehmeden ha. Ne tudas madre? Evet evet. Şuraya bakacaksın. Можно? Evet başlayabilirsin. Я из Душанбе. Зовут меня Улан. Служу в советской армии. Честно говоря, я сам пацифист. И к тому же ненавижу армян. Вот просто ненавижу. Я видел, как они вели себя в наших краях. Твари настоящие. Ну, в общем, жду с нетерпением окончания службы. Вернусь в Таджикистан. Есть планы. Постой. Власы, улан сора бейнпини версе сураги. Амираддин, яхшолар. Вот это моя невеста. Красавица узбечка. Сыграем свадьбу на следующем году. İnşallah. Вот и все. Tamamdır abi. Ну как, нормально? İyi abi. Ünlü olacaksın. Herkes tanıyacak seni. Нормально получилось. Görüşürüz. Спасибо, брат. Bəxtiyarı yatan yerdə bıçaqlayıblar. Ürəyindən. Sabah kəndə gətirəcəklər. Yaxşı oğlan idi. Hərbidə olub, ha? Hə. Yazıq Cəlil dayı. Yavər. Hə? Səməd bir iki günə Füzuliyə gəlir. Səməd? Hə. Bakıda onun işi yaxşı gedirdi ki. Milisdə deyildi. Buradakı vəziyyətdən sonra deyir, Bakıda qala bilmərəm. Rayonda milis dəstəsi də olacaq. Heç olmasa bizə də kömək eləyər. Yaver abi. Abi. Nə olub Turgut? Sizin dövlət yetkililərinin olduğu helikopteri vurmuşlar abi. Nə? Burası Karakent. Bərəkallah. Nə yatmısən, hə? Xəbərin var nə olub? Hücuma keçiblər. Qarakətdə vertolyot vurulub. Respublikanın baş prokuroru, Daxili İşlər Naziri, çoxlu dövlət adamları öldürülüb. Nə oturmusən, hə, burada? Xəbərim yoxdur da. Neyiniyim mənə? Bandına qalmış, lənətə gəlmiş. Radyoda da xəbər vermirlər də. Mən neyiniyim? Hə, burnun ucundadır.
Qarakənd 5 addımlığındadır. Bunu məndən də qabaq sən öyrənməliydin. Sən hələ indiyə qədər Şakirin qatilini tutub içəri sala bilməmsən. Bu kətdə milis var, yoxdur, fərq eləməz. Elə yox kimi bir şeysiniz. Qulaq as. Qarabağ mahnısına qulaq asarsa, yad elə onu. Yavər, gedirsən başına dönüm. Hə, qağı, mən ora mütləq getməliyəm. Yaxşı, özün nə istədiyini yaxşı bilirsin. Narahat olma, qağı. Sumqayıta oradan da Bakıya dəyib qaydıram. Amma orada heç kəsinə işin olmasın, ha. Narahat olma, qağı. Yavər, tez qayıt, bala. Kəndi başsız qoyma. Ayağın nətərdir? Şükür, babatdır. Nürəddin nətərdir, hə? O da yaxşıdır. Şükür. Hazırdır. Nətərsən? Yaxşıyam. Bu da qalanı. Nəsə eləyər? Eləyər. Sumqayıtda öz uşaqlarımızdır. Çatması sonra ödəyərik. Yaxşı. Yavər. Ehtiyatlı ol. Silahla zarafat eləmək olmaz. Bilişdirə bilərlər. Narahat olma. Turgul, sənə də yaxşı yol. Sən də kəndinə iyi bax, Bena abi. Getdik. Getdik. Ya Allah. İxtiyar sənin, xalqana borcu. Xal sənin. Ha, vali. Sənin. Nə? Firayə xalam necədir? Hə, nə xoşlamışdı. Şükür. Apardım Araz yağlı bəndinə. Sevindik ki lə. Şiraslan dayı Bakıya gedirdi. Dedim elə qaydanda ondan gələr. Salam deyərsən. Baş üstə. Göndərən sağ olsun. Turgut. Efendim abi. Burada gördüklərini orada çatdırarsan. Olduğu kimi. Abi bu ne tuhaf rica? Ben ne zamandır buradayım? Kaç kez röportaj yaptım. Televizyonda yayınlandı, seyretmedin mi? Ha, rahmetliğin oğlu. Benim vaktim var televizyona bakın. Buradakileri görmeyince hiç kim inanmaz. Tamamdır abi. Hiç şüphen olmasın. Olmaz öyle şey. Ne çektiysen burada yayınlayacağım inşallah. Sağlık olsun. İnşallah. Ну что, долго ты еще будешь копаться здесь? Стоять! Выйти из машины! Выйти из машины! О-о-о. Доброе утро, Яшка. Добрый. Какими судьбами? Я у тебя хотел спросить то же самое. Что бы ни было... Я на твоей стороне. А я не сомневаюсь. Счастливо. Счастливо. Мне кажется, он куда-то едет. Там еще был турок, журналист, чокнутый какой-то. Товарищ полковник, вы знаете, после последнего события с пленными, армяне сердятся на нас. Исправим эту ошибку. Хватит, Костигина! Этот человек мне спас жизнь. Неужели не ясно? А если мы не будем отвечать за наши обязательства, тогда и вы, и мы все потеряем жизнь. Как вы говорили, Советского Союза уже нет. И
Мы сами должны думать о пенсии. А у армян лобби очень сильное. Хорошо, когда мы вернемся в Москву, кто-то там найдет нас из них и зарежет. Армяне должны знать, что Яшка, как вы его называете, уехал далеко отсюда. Товарищ полковник, до его приезда пусть они сами решают, что делать. Ай, сенин зәһри бар. Yine kan açıldı. Товарищ полковник, как я понимаю, мы приехали сюда как миротворцы. Но наши солдаты не занимаются тут миром, а какой-то ерундой, извините меня. Я как советский солдат считаю своим долгом доложить вам об этом. Молодец. Ты настоящий солдат советской армии. Я разберусь. Ступай, сынок. Ermeniler iki tarafdan hücuma keçiblər. Ha? Füzuli milislər də səngərdə olacaqlar. Gəlin onda iki hissəyə ayrılaq. Yaxşı fikirdir valla. Mən razı. Gəlin onda belə eləyək də. Siz gedin idarənin yanına, biz də dəyirmanın yanına. Bir dəqiqə saxlayın, ha. Mən tək gedəcəm. Oğraşları da öz səncərində qarşılayacaq. Bəs, qəhrəmanlıq eləmə. Ehtiyatda ola. Birdən əlavə qüvvə ilə gələrlər. Kimdən gəlirlər, gəlsinlər. Gəl, gəl. Gedək. Gəl, Zəfər. Yaxşı, danışdığımız kimi.
Bagajdakilər dayına bura boşaldı. Salam dayı. Salam. Uşaqlar, mən qayıtdım. Əl dolu gəlmişəm. Rövşənə dedim, silahları boşaltsın. Nəsə olub? Dünən axşam hücuma keçmişdilər. Üç uşağı elə bir bilirdilər ki, sən kətdə yoxsan. Sağ olsun, Ramiz Uşaskovu. Bir də o Füzuli milisindən gələn şahsı var gəl. Hamı sağ salamatdır. Pənah hanı? Pənah səhər-səhər yarasından qan açıldı. Papam Bakı apardı. Bəs Əhəd? Əhəd hanı? Əhəd itirdik. Nə? Şəhid oldu. Ermənilərin səngərinə tək getmişdi. Elə orada da şəhid oldu. Dedi ona tək getmə. Bəs bu uğraşlar hardan bildi? Əhəd! Yaver! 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 Полковник у себя? Товарищ полковник занят. Да он друг полковника, пусть идет. Товарищ полковник. Товарищ полковник занят. Нельзя. Нельзя, я сказал. Пойдем. Если. Ты ведь меня обещал. Они вчера ночью атаковали Юхарвейсельны. О моем отъезде никто не знал. Конечно, кроме тебя. Ты видел, когда я отъезжал? Ну, во-первых, тебе никто не дает права меня обвинять. Во-вторых, я не знал, что тебя здесь нет. Последний раз предупреждаю тебя. Если хоть кто-нибудь еще раз пострадает, я уничтожу ваш штаб вместе с тобой. Одно дело, борешься с открытым врагом. Другое дело, враг под видом друга. Я сейчас занят. Давай поговорим попозже. Игорь, выйди, пожалуйста. Скажи своим друзьям, что я вернулся. Жду их с нетерпением. Мы будем сражаться до последнего вздоха. Tez olun. Ürəyim kəndimizdə qaldı. Adamlar bizdən kömək istəyirlər. Sabah da onlar bizə köməyə gələ bilər. Bugün Qaradağlıdırsa, sabah da yuxarı Veysəllidir. Orası elədir. Товарищ полковник, предполагается, что я вер... выехал из Юхары-Весели и направляется в Карадаглы. Черт побери! Bağır, siz Nərmanla bu tərsdən keçin, evin arxasından, biz də bu yandan. Nərmanla bu tərsdən keçin, evin arxasından, biz də bu yandan.
Gəl. Gəl. Yaxşı gecəni gözlədi. Burada hər evdə erməni ola bilər. Buradan ayrılırıq. Yaxşı, Zam, sən arxamızda gəl. Oldu. Bağır, sən də diqqətli ol. Şatir biliniz. Es yavara inç ayı turki lagodin petka kranken spanel. Yıqav qındır. Şu darik en boğma esko. Az qısa. Dırek şu darik. Բարգեցիք, բարգեք, բարգեք, շուտ արիք։ Նայամալ սաչ չրիքտի։ Դես են թելատի։ Կրագել, կրագել! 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 Sarkis! Sarkis! Gavar in den Messere! Kragel in Chappis! Pani lagu! Magal! Աբրեք, հիմա ուշադիր լսեք ինձ։ Տղեք, գիտեք որ, այս բանդիտը թուրքի լագոդը հայրի դավաճանը, Յավար Իսկենդերովը, սպանվել է։ Հանց գյուղը գլող չունի։ Եթե մենք լավ-լավ մտացենք, լավ պլանով, մենք կարող ենք վերցնել, վերխ վերսելել։ Հետո Վին զավոդը, հասկացակ, ախ, աբրեք, ծավերով էլի զարիք ճան, աբրես, Աշոտ, Արմեն, աբրես, լավ դղայի ես, լավ զինվոր ես, Հայք ճան, աբրես, լավ գնդաբեդ ես, շնաղայցում, աբրես, Սուրեն ճան, Աղբերներդ, աստված ողորմի։ Լավ կլինի։ Ավրես։ Ավրես Սարգիս ջան։ Մերսի Սարի բեկ ջան։ Լավ գրագեցի, շատ լավ։ Ավրես։ Մեծ աղբեր ես։ Լիվանում, ինչ կա։ Ամեն ինչ լավա։ Ես քո մասին, մեր գնդաբեդին, լավ-լավ հաղորդելու եմ, Յավարի համար։ Շատ լավ, դու ինձանից չես հասնում է, 10,000 աղբերները մեզ հոգնելու են։ Հասկացա, հասկացա։
Astvaz mesel. Alo. Alo, eşidirsiniz? Alo. Kentte kimse var? Alo. Alo. Vuruştular. Tohu demini vurdular. Tohu demini vurdular. Başdemir kişiyi de vurdular diyesen. Vurdular, başdemir abi vurdular. Şu tarik, şu tarik. Aslan bunu. Dur, dur. Vali. Dinle, dur, ben dur, geliyorum. Dur. Ramiz'in yanına. Yaşı. Yaşı. Artık bir, araç. Araç, şu tarik. Tez olun, makina. Kim kaldı orada, Eskey dayı. Tez olun. Aynı olsun, kendin iş, kendin iş. Панель, живым надо взять. Ben de.
Hayır Volker, çöz bana. Товарищ полковник, они уходят. Надо открыть огонь. Пусть уходят. У меня есть приказ. Откуда? С того света. Товарищ полковник. Товарищ полковник, что вы делаете? Они уже уйдут. Стреляйте. Товарищ полковник, такого шанса не будет. Həyatda bəzən möcüzələr də olur. Aramızdan gedən təkcə yavər olmadı. Eyni gündə təxminən eyni saatda Qaratel də gözlərini yummuşdu. Biz bunu sonra bildik. Yavərdən sonra kənd cəmaatı haqlı olaraq qorxulu bir sarsıntıya bürünmüşdü. Fevralın 17-si ermənilər ruslara məxsus 366-cı alayın köməyi ilə Xocavəndin Qaradağlı kəndinin müqavimətini qıraraq 118 nəfəri əsir götürərək onlardan təxminən 90 nəfərini amansızlıqla qətli yetirmişdi. Fevralın 22-sində səhərə yaxın həmin birləşmələr güclü artilleriya atəşlərindən sonra zirehli texnikanın köməyi ilə kəndə girdilər. Kənd müdafiə olunsa da, qüvvələrin qeyri-bərabərliyi və ağır texnikaya qarşı sursatın olmaması artıq kəndin öz taliyi ilə barışması demək idi. Əsas məqsəd qocaların, qadınların və uşaqların kənddən sağ-salamat çıxarılması idi. Yuxarı Veysəlli günortaya kimi işğal olundu. Tohid və Daşdəmir atışmada həlak oldu. Qucağında körpəsi olan Fəridə ölümcül güllə yarası alsa da, bələkdəki qızını son nəfəsinə kimi əlindən buraxmadı. 17 yaşlı Zəfər də cəmaatı kənddən çıxararkən şəhid oldu. Qardaşı Niyaz onun cansız bədənini mühasirədən çıxarda bilmişdi. Hüseyn və Valeh atəş nöqtələrini özlərinə tərəf cəlb etdilər ki, cəmaatla dolu avtobus və maşınlar kənddən çıxa bilsin. Hər ikisi döyüşə-döyüşə erməniləri kəndin mərkəzinə tərəf apardı. Döyüşdən son nəfəs qoxusu gəlirdi. Düşmənə xeyli sayda itki versələr də, artıq güllələri bitmişdi. Əsir düşməmək üçün özlərini də ermənilərlə bərabər qumbara ilə partladılar. Fevralın 25-dən 26-sına keçən gecə ermənilər 366-cı alayın köməyi ilə Xocalıya hücum etdi. Və həmin gün əsrin faciəsi baş verdi. Beləcə Xocalının və bütün Qarabağın işğalı Qaradağlı və Yuxarı Veysəli kəndlərindən başlandı. Müharibə hələ bitməyib. İlk qanımızdan və son nəfəsimizədək döyüş meydanındayıq. Azərbaycan xalqına həmişə toy, bayram arzulayıram. Hamınızı xoşbaxt görmək istəyirəm. Sağ olun. We'll be right back.
Thank you.